videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Fransa ve Afrika'nın Müslüman ülkeleri arasında siyasi gerginliğin arttığı vaxta Mali Başnaziri Çogel Kokalla Maygadan dikkat çeken açıklama gelip. Telegraf.com haber verir ki, Fransa Prezidenti Emmanuel Macron'un adını çekmeden Mayga 8 yıl evvel Fransız ordusunun terrorla mübarizə ve arazi bütövlüyünün təmin edilmesi vədiyle Mali'ye geldiğini deyib. Başnazir qeyd edib ki, buna baxmayaraq ölkənin şimalında ilişib qalan terrorçular bugün ölkənin 1/3-sinə nəzarət edir. Mali'nin Türkiye kimi dost ölkələrə ehtiyacının olduğunu vurğulayan Mayga, Macron'un Afrikada Türkiye'ni hədəf alan sözlərinə də açıq cavab verib. Stat, bugün Mali hökuməti bunu deyir. Terrorla mübarizədə bizə kömək edəcək ortaqlar axtarırıq. Heç bir ölkəni istisna etmirik. Bizimlə görüşməyə hazır olan terrorla mübarizə və ərazi bütövlüyünün qorunmasına kömək edə biləcək hər kəs xoş gəlib. Bunun üçün Türkiyə kimi dost ölkəyə ehtiyacımız var, deyə Mayga qeyd edib. Macron bir neçə gün əvvəl Mali ilə bağlı çıxışında aşağılayıcı və təhdid edici ifadələrə yer verib. Stat, ardıcıl iki çevriliş edən və hətta hökuməti olmayan bir ölkədən gələn bu biabırçı bəyanatlar qəbul edilməzdir. Biz Mali hökumətinin tələbi ilə Mali'deyik. Fransa olmasaydı Mali terrorçuların eline geçerdi, deyə Fransa prezidenti qeyd edib. Macron'un gerginliğe səbəb olan sözlerinden sonra Fransa'nın Bamako'daki səfri Mali'nin Xarici İşlər Nazirliyinə çağırılıb. Videomuzu beğendinizsə, kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.